آمده شاشانده بیانده ایبلیس حد کرده بتوانده میخانده ایبلیس هر کس مردین در مگت ایلر یه ننفرد هر کس مانا صادق گوکن بستر داور مایکم من تحبیر دن ای ابله اسجیر اولدو چون سلوات سلام بی نفس نیمین پنجم ده دم آدم ازلی گفتون آجاسون داییم آیا باکون و سنو مهد آجاسون من سیز ده همینم سیزه ده برلی دن بار گم دفتورم آتش سابران کمدی کالوار شاهوار اولو خاگانلار او چرخم دربیلر آتون و قدیم چونو دیوان ببیلر Bakının ən möhtəşəm və ən məşhur məktəblərdən biri Hüseyn Cavidin adını daşıyan məktəbdə 10 il mən orta təhsil aldım. Əziz sirdaş həvəskarlara, yaxın əyləşin. Biz bugünkü verilişimizi dahi Azərbaycan dramaturqu şairi, gözəl bir insana, şəxsiyyətə, əsl azərbaycanlı türk kişisinə həsr etmişik. Bu Cavid əfəndidir. Pərtoğlu. Bəli, baba. Sən indi evin kişisisən. Anandan bacından müğayət ol. Diqqətin həmişə Turanın üstündə olsun. Dərslərindən də qalma. Sağlıq olsun, yenə görüşərik. Atam olduqca həssas, qayıqış, səmimi insan idi. O bizim dərslərimizi, mütaliəmizi diqqət yetirir, nəzarətində saxlayırdı. Oxuduğumuz kitabların mevzusu ilə hərənin öz yaşına uyğun kitabları oxumasını həmişə nəzarətində idi. Sirdaş. İstiqlaliyyət küçəsindəki bu əzəmətli mülk Hacı Zeynalabdin Tağıyev tərəfindən qız məktəbi üçün inşa edilmişdi. 1918-20-ci illərdə Azərbaycan Cümhuriyyətinin parlamenti bu binada yerləşirdi. İnqilabdan sonrakı dövrlərdə isə burada Darül Müəllimin adlı məktəb fəaliyyət göstərirdi. Binanın üçüncü mərtəbəsində bu müəllim ocağında dərs deyən insanlardan bir neçəsinə mənzil də vermişlər. Cavid Əfəndi 1920 və həbs olunana qədər, 37-ci ilə qədər bu binada yaşayıb. Bu xatirələrlə içəridə Cavid Əfəndinin mənzilində sizə bəzi məlumatları çatdıracağım. Hələlik isə bu tarixi qapıdan içəri keçək, üçüncü mərtəbəyə qalxaq və 17 il ərzində Cavid Əfəndinin mənzili olmuş bir yerlə sizi tanış etmək istəyirəm. Bax beləcə Cavid Əfəndi qapını açıb içəriyə keçərdi. 1920-ci ildən 37-ci ilə qədər, həbs olunana qədər onlar bu mənzildə yaşayıblar. Həyatının ən maraqlı dövrləri təbii ki, bu mənzildə keçib. Bu mənzildə olan müəyyən əşyalar Cavid Əfəndinin dövründən günlərimizə qədər gəlib çatıb. Mən onları da sizi tanış edəcəyəm. Amma hələlik onun şəxsi fotoları və ailə fotoları burada öz əksini tapır. Ailənin xoşbəxt günləri və irəlidən gələn o böyük fəlakətlərdən hələ tam xəbərsiz olduqları dövrdə çəkdirdikləri fotolar. Bu isə Cavidin ömürgün yoldaşı Mişkinaz xanımın portretidir. Çox gözəl və dəyərli əsərlərdən biridir. Bilirsiniz ki, Cavid Əfəndinin əsl soyadı Rəsizadə idi və onun yaxın qohumları arasında bizim yaxşı tanıdığımız bir insan da var. Bu fotoşəkil Ərtoğrulun əmisi oğlu və yaxud da Cavid Əfəndinin qardaşı oğlunun fotosudur. Tahir Rəsizadənin. Tahir Rəsizadə Azərbaycan Respublikasının baş naziri Artur Rəsizadənin atasıdır və o Ərtoğrulla çox yaxın idilər. Və həmin o repressiya dövrlərində, yəni 37-ci ildən sonrakı dövrdə ta Ərtoğrul vəfat edənə qədər və Tahir həlak olana qədər bu ailəyə ən böyük dayaqlardan biri olmuş insanlardandır. Cavidlər üçün ən önəmli olan insanlardan biri də Allah rəhmət eləsin.
Bu masada Mişkinaz xanımın fotoşəkli Cavidi xatırlayarkən deyə xatirə kitabı var. Ümumiyyətlə, kitablar bu mənzildə əskik deyil. Çünki Cavid Əfəndinin özünün də öz zamanından qalma kitabları var. Baxmayaraq ki, bu kitabların bəziləri Cavid Əfəndi tərəfindən satılmağa məhkum olunmuşdu. Bu barədə mən sizə irəlidə məlumat verəcəyim. Bu isə tarixi bir sandıqdır. Cavidlərin sandığı. Hələ Naxçıvanda ikən o mövcud idi və bir gün Cavidin evlənmə məsələsi gəldikdə və bacısının onun üçün Mişkinaz xanımı görərək, bəyənərək ona bu barədə məlumat verməsindən sonra evlərinə dəvət etmişdi və Cavid bu sandığın arxasından gizlincə Mişkinaz xanıma tamaşa etmişdi. Maraqlıdır ki, ilk dəfədən onu bəyənməmişdi, çünki yaxşı görə bilməmişdi. Və daha sonra yenidən onu evə dəvət etməli olurlar. Və bu, ikinci dəfədən sonra Cavid Mişkinaz xanımı bəyənmişdi və onlar ailə həyatı qurmuşdular. Hər gülün cahanda bir ahəngi var. Hər əhli halın bir qibləgahı var. Hər kəsin bir eşqi, bir Allahı var. Mənim tanrım gözəllikdir. Sevgidir. Bu kitab rəfi Cavid Əfəndinin dövründən qalmadı. Onun özünün sağlığında istifadə etdikləri bir dolabdır. İçəridə gördüyünüz bu əşyalar isə bizi kövrəldəcək və düşündürəcək bir eksponatlarla boldu. İş ondadır ki, Cavid 37-ci ildə repressiya olunda, həbs olunduqdan və Sibirə sürgün olunduqdan sonra ailənin demək olar ki, yaşamağa maddi imkanı çox az olur, çox məhdud olur və çox qeyrətli qadın olan Mişkinaz xanım toxuculuq fabrikində müəyyən sifarişlər götürür, axşamlar evladlarını yuxuya verdikdən sonra və qonşuluqlarında sakitlik düşdükdən sonra bax, bu maşınla gördüyünüz bu əşyaların bəzilərini tikər və sonra onları aparıb toxuculuq fabrikinə təhvil verər və ailəni dolandırmaq üçün həmin o çox kiçik məbləğdən istifadə edərmiş. Hətta bəzi məqamlarda vəziyyət o dərəcədə kritik həddə çatır ki, o iş görmək üçün həvəsi olmadıqda belə, bəs səhər uşaqlarımı nə yedirdəcəyim fikri ilə özünü məcbur edir, yuxudan qalxır və yenidən lampa işığında bu tikiş maşının arxasına keçir və səhərə qədər yorulmadan toxuyarmış, tikərmiş və beləcə evladlarına çörək pulu qazanarmış. Bu çox qeyrətli bir əsl Azərbaycan qadını, bir simvolu ola biləcək bir şəxsiyyətdir. Cavid Əfəndinin evində bax, belə bir radio da var. Dinləyərmiş radionu və bu radiodan qopan səslərə diqqət yetirərmiş. Bilirsən bu kimin sözləridir? Yox, yoldaş Bagirov. Cavid haqqında sənəd gətirmirsən ki, qol çəkim. Elə bu vaxt radioda onun qəzəlini oxuyurlar. 30-cu illərin ikinci yarısından sonra bu radiodan dəhşətli səslər gəlməyə başlamışdı. Və Azərbaycanda yenidən tüğyan edən repressiya dalğaları haqqında xəbərlərin bir qismi də radiodan səslənərdi. Cavid Əfəndi mətin insanı idi. Cavid Əfəndi öz yazdıqlarına geniş oxucu kütləsinə təhvil verən bir insan idi. Baxmayaraq ki, onun yazdığı əsərlər haqqında sağlığında da müəyyən tənqidi fikirlər söylənilərdi. Cavid Əfəndi çox hazır cavab insanı idi və bir gün ona yaxınlaşıb Cavid Əfəndi, bu əsərləri niyə belə çətin yazırsınız? Biz bunu başa düşmürük, deyən bir insana demişdi. Mən onu baş üçün yazmışam, boş üçün yox. Cavid 1941-ci ildə dünyasını dəyişəndə Mişkinaz xanım gecə yuxu görmüşdü və dəhşətli bir yuxu görmüşdü və dəhşətli yuxudan
Oyanaraq lampanı sındırmışdı və çili-çili etmişdi. Öz-özünə yuxudan oyanmışdı və söyləmişdi, ay Allah, bu nə yuxuydu mən gördüm. Səsə, lampanın sınma səsinə evladları da, Ertuğrul da, Turan da oyanmışdılar və onlar da babalarını yuxuda görmüşdülər. Baba deyə müraciət edərdilər Cavid Əfəndiyə evladları və bu nə dəhşətli yuxudur, hamısı eyni bir dəhşəti görmüşdülər. Onlar bilmirdilər ki, Cavid Əfəndi əlillər evində həmin gecə dünyasını dəyişib, sadəcə olaraq bu onların yuxusuna qorxulu bir yuxu kimi daxil olmuşdu. Burada Cavidin həyatı ilə bağlı ona verilmiş atestat, onun müəlliminin foto şəkli, müxtəlif diplomlar və eləcə də şəxsən Cavid Əfəndiyə verilmiş sənədlər hədsiz dərəcədə dəyərlidir və maraqlıdır. Cavid Əfəndi Azərbaycan müəllimlik sənətində bəlkə ilk şəxsiyyətdir ki, onun sağlığında adına bir məktəb verilmişdi. 1924-cü ildən 27-ci ilə qədər Cavidin adını daşıyan məktəb var idi və bu məktəbin məzunları olan məşhur insanlar var idilər. Onun xatirə gecəsi keçirilmişdi həmin o dövrlərdə və diqqət yetirin, Bakı 1922-ci il bu Cavid gecəsi haqqında keçiriləcək bir tədbirdən döş nişanı indiyə qədər qorunub saxlanmaqdadır. Tağı Sidqi onun böyük müəllimlərindən biri Cavid Əfəndi haqqında yazırdı. Özü də müəllim olan Cavid dərs aldığı insanların hamısını daim ən dərin ehtiramla xatırlasa da, iki ad onun üçün xüsusən əzizdir. İlk müəllimləri böyük qardaşı Şeyx Məhəmməd və məktəbi tərbiyyədəki ustadı Məhəmməd Tağı Sidqi. Bu insanlar həqiqətən Cavid Əfəndi üçün hədsiz dərəcədə vacib olan insanlar idi. Bu sənədlərə baxarkən təəssüf hissi və bir də həyəcan hissi keçirməmək mümkün deyil. Bu masa da bu ev üçün və Cavid sevərlər üçün hədsiz dərəcədə əzizdir. Bu kiçik masanın arxasında Cavidlər mehriban bir ailə olaraq gələr, əyləşər və hökmən bir yerdə yemək yiyər, söhbət edərdilər. Ümumiyyətlə, mənzildə iki masa var və hər ikisi Cavidlərin ən əziz və onlar haqqında danışarkən ən əziz eksponatlardan biridir. Bu masa haqqında mən xüsus olaraq danışmaq istərdim. Burada əyləşərdi Cavid Əfəndi, evin böyüyü kimi süfrənin başında. Onunla üzbəüzdə xanıma əyləşərdi, Mişkinaz xanım. Ertuğrul burada əyləşərdi. Onunla üzbəüz isə evin son beşiyi Turan xanım əyləşərdi. Azərbaycan Respublikasının milli lideri Cənab Heydər Əliyev Cavidin ev muzeyini ziyarət edərkən Turan xanım tərəfindən ona böyük hörmət və ehtiram əlaməti olaraq onu Cavid Əfəndinin yerində və bu evdə süfrənin başında əyləşdirmişdilər. O burada Cavidin yerində əyləşmişdi. Bunun özündə də bir simvolizm var. Və bir də bugün biz Cavid Əfəndinin yazdığı əsərlərə yadigar qalmasında və müəyyən əsərlərin üzə çıxmasında da bu masaya borcluyuq. Cavid Əfəndi bu masanı sifariş etdirərkən sadəcə olaraq bu siirtmələri nəzərdə tutmamışdı. Boş yer qalmasın deyə usta, bu masanı hazırlayan usta, bax burada belə siirtmələr nəzərdə tutmuşdu. Maraqlıdır. Yemək masasında adətən siirtmələr olmaz. Amma ustanın düzəltdiyi bu siirtmələr bir xilas rolunu oynamışdı. Çünki uzun illər tam təsadüf nəticəsində heç kəsin ağlına gəlmədiyi tərzdə buradan Cavidin yazı dəftəri, ümumi dəftəri çıxmışdı. Və maraqlıdır. 1937-ci ildə gecə vaxtı bu evə gələn həmin o üç nəfər evi ələk-vələk eləyəndən sonra heç birinin ağlına gəlməmişdi ki, burada müəyyən əl yazmaları var. Və bu çox uzun illər sonra tam təsadüf nəticəsində aşkar olunmuşdu. Cavidin evində dəfələrlə axtarış olmuşdu, amma heç kəs bura baxmamışdı. Burada da Allahın bir lütfünü gəlin hesab edək ki, bu bir lütf idi. Bizim üçün, bizim nəsil üçün olan bir lütf idi. Çünki bizə lazım idi bu əsərlər. Baxmayaraq ki, Cavid Əfəndinin əsərlərinin müxtəlif nüsxələri var idi və həbs olunarkən onların bir çoxu aparılmışdı. Bura baxan olmamışdı.
və nə yaxşı ki, müəyyən əsərlərin əl yazmaları və müəyyən hissələri həmin o dəftərin içində qorunaraq burada saxlanmışdı. Onların ağlına gəlməmişdi ki, yemək masasının gözləri ola bilər. Və xoş təsadüfdür ki, bu masanın üç gözündə indi Cavitdən bizə çox nadir əl yazıları qeydlər qalmışdı. Bu otaq, balaca otaq əslində yataq otağı idi və sonrakı dövrlərdə ev muzeyi təşkil olunanda bu otağın funksiyasını bir qədər dəyişdilər və bu da anlaşılandı. 1937-ci ildə bu evdən iyunun 4-də Cavid həbs edilmişdi. Cavid əfəndi bu masa arxasında əyləşərək Azər poemasından Azər düşünərkən hissəsini yazırdı. Gecə saat 11-ə yaxın idi və birdən qapı döyüldü. Kimdir gecənin bu vaxtında qapını döyən deyə narahatçılıqla qapını açdı. Tanımadığı üç nəfər içəri daxil oldu. Yığışın deyə ona əmr etdilər. Cavid əfəndi ölkədə baş qaldıran repressiyalardan xəbərdar idi və sakitcə otağa daxil olur və həyat yoldaşı Mişkinaz xanım narahat halda insanların qarşısına çıxır. Cavid toplanmalı idi. Otaqda Güngülvari axtarış apardıqdan sonra və əsərlərini və əl yazmalarını topladıqdan sonra bəlkə bu əl yazmalar bir neçə nüsxədir, onlardan birini saxlayasınız deyə gələn insanlara müraciət etdi. Olmaz deyə söylədilər. O geyindi, özü üçün lazım olan və deyilən əşyaları topladı. Çip saatını götürmək istədi. Lazım deyil deyə Müşkinaz xanım buna söylədi. Müşkinaz xanım bilirdi ki, Cavid çox narahat bir insandır və gedəcəyi yerdə narahat olaraq tez-tez saatına baxacağı haqqında düşünürdü və buna görə də saati götürməyə ona məsləhət görmədi. O saat buradadır. Bax, bu həmin o saatdır. Bu saat Cavid əfəndi həbsə yollanarkən evdə saxladığı saatdır. Bu onun eynəyidir. Gözləri çox pis görürdü və illər keçəcək, onun görmə qabiliyyəti lap körlanacaq, axırda isə gözləri tamamilə tutulacaq. Bu hadisə Sibirdə baş verəcək. Vəfat edərkən o demək olar ki, heç nəyi görmürdü, əfsuslar. NKVD tərəfindən Cavid Əfəndiyə açılmış iş. Bu işin nə dərəcədə absurd olduğu yəqin sizə aydındır. Onu çox çək-çevir etmişlər. Əsərlərində yabancılığa meyl etməsindən danışırdılar. Niyə görə onun əsərlərinin adlarında millilik yoxdur, yeni dövrə aid bir şey yoxdur, deyirdilər. Tam absurd bir fikirlər. Niyə görə onun əsərləri Azər, Siyavuş, Peyğəmbər, İblis, Xəyyam deyə adlanır? Niyə görə onun əsərlərində kolxoz haqqında yazılmır? Əsas ona olunan ittihamlardan bunlardan ibarət idi. Gülüş doğurur. Acı bir gülüş doğurur. Millətə bax, millətə bax, niyyətə bax. Ölülərdən ölülər tez alacaq. Bu görməndi gülü ki məndi, gidən gəlmiyor, acəb nədəndi. Bu insanların, bu mütəfəkkirlərin gözündəki qorxuya diqqət yetirin. Hər biri onları nə gözləyəcəyi barədə xəbərdardır, bilirlər və öz aqibətlərini də kişi kimi gözləyirlər. Bu evdə, bu otaqda olan əşyalardan biri də divar saatıdır. Deyilənlərə görə Cavid Əfəndi o gecə aparılarkən bu saat dayanıb və indinin özünə qədər susmaqda davam edir. Oh, my God.
gəldin də niçin pəmbə buludlar kimi axdın? Bilməm niyə gəldin, niyə döndün, niyə baxdın? Cavid Əfəndinin anadan olmasının 100 illiyi münasibəti ilə 3 qeyrətli Azərbaycanlının Sibirə, Şevçenka rayonuna ezam olunmaları və Cavid Əfəndinin nəşinin tapıb Bakıya gətirilməsi anı əks olunur. Həmid Cəfərov, Zakir Nəsirov və Telman Əliyev Sibirə ezam olunurlar və Cavidin qəbrini tapıb onu Bakıya gətirməli idilər. Onun başının üstündə əsgərlər 100 dəfə atəş açırlar. Hər biri onun bir ilinə bərabər olan bir atəş idi. Cavidin nəşinin yeri aşkar olunarkən çox böyük çətinliklər hesabına, dəhşətli dərəcədə soyuqda yeri qazmaq mümkün olmadığı təqdirdə belə bir halda o qəbir tapılır. 59 nömrəli qəbir və maraqlıdır ki, 59 rəqəmi müxtəlif zamanlarda Cavidin həyatında önəmli rol oynamışdır. Onun başının ölçüsü 59 idi. 59 yaşında dünyasını dəyişmişdi. Qəbirinin yeri 59 nömrəli idi və maraqlıdır ki, qəbir qazılıb Bakıya gətirilən anda da qızı Turan xanımın 59 yaşı var idi. Müxtəlif ziyalılar onu doğulduğu Naxçıvanda torpağa tapşırılmasını arzu edirlər. Və bu halda Turan xanım da müdriklik nümayiş etdirir. Madam ki, onun mənəvi evladları Naxçıvanda basdırılmasını istəyirlər. Mən onun varisi də bunu təsdiq edirəm deyə onu Naxçıvana aparırlar və torpağa tapşırırlar. Biz bu qəbri, bu ailəvi məqbərəni Naxçıvanda sizə göstərəcəyik hökmən. Nə böylə xilfət olaydı Hər üzümün qaşı qaradan Laləli gəzir yadadan bir gün qayıdarsan ana torpaq gəlib məzarına yadasan məsur olaydın bu isə tarixi bir tablodur İblisin İlk səhnələşdirilən piyes olması sizə yaxşı məlum olmalıdır. İblisin opera versiyasının müzakirəsini özündə əks etdirən bu tabloda Azərbaycanın tarixi şəxsiyyətləri əks olunub. Pənah Qasımov, Əbdülmüslim bəy Maqamayev, Üzeyir bəy Hacıbəyli, onlar bacanaq idilər. Hənəfi Terequlovun bacılarının həyat yoldaşları idi. Cavid Əfəndi, bu isə kiçik Ərtuğrul, mənzildə oturub əsəri müzakirə edirlər. Və bu insanların hər biri Azərbaycan mədəniyyətinin və incəsənətinin fəxri ola biləcək böyük şəxsiyyətlərdir. Sərpildi alov ruhuma süzgün baxışından Sarsıldı bütün mənliyim, ey afəti dövran! Getdin də neçin, pəmbə buludlar kimi axdın, bilməm niyə getdin, niyə döndün, niyə baxdın. Fantastik dərəcədə lirik, və fantastik dərəcədə gözəl, tutarlı sözlərin sahibi olan Cavid Əfəndi. 1992-ci ildə bu bağ açıldı, bu abidə qoyuldu və o qəlblərdə yaşayan bir şəxsiyyətdir. Abidəsinin olması, adına küçə və digər yerlərin olması hədsiz dərəcədə vacibdir, amma Cavid Əfəndinin
insanlar Azərbaycan qarşısında ən böyük ucaqdığı abidə insanların qəlbindədir. Mənə elə gəlir ki, bu abidə hər zaman müasir olacaq və hər zaman seviləcək. Sirdaş. Bu məhəllə Cənubi Sovet Meydanı adlanırdı. Mənə doğma olan yerlərdən biridir. Burada anamın doğmaca dayısı Mirqasım Vahabzadə mənzillərdən birində yaşayır. Mirqasım Abturab Axundun nəvəsi idi və 37-ci ildə o da həbs olunmuşdu. Həmin o dövrlərdə Cavidin əsərləri hökmən yandırılmalı idi. Ev və ev gəzərək kitabxanaları yoxlayar və kitabları yandırılmasını bir-bir yoxlayardılar. Mirqasım Vahabzadə kitabları tollamağa və yandırmağa ürək eləmir. Onları kağıza bükür, bulvara gəlir və pristanda dənizə atır. Sonralar 37-ci ildə o da həbs olundu və tale onları yenidən birləşdirdi, qovuşdurdu. Bir kolondan digərinə Cavid Əfəndinin ziyarətinə gəldikdə Cavid Əfəndi artıq o zamanlar çox pis görürdü. Cavid Əfəndi, mənə Mirqasım, tanıdınızmı? Səsindən kiməsə oxşatdı. Mirqasım Vahabzadə ona söylədi, yadınıza gəlir Şüvəlandakı bağda sizə nə qədər qulluq etmişəm Seyid Hüseynin bağında. Tanıdı, əlbəttə, əlbəttə, necəsən oğlum, deyə söylədi. Yaxşıyam, siz necəsiniz Cavid Əfəndi? Yaxşıyam, amma mənə biraz soyuqdur. O zaman Mirqasım əynindəki anasının tikdiyi canlığı çıxardıb Cavidə verdi. Və növbəti dəfə yanına gələndə anasının onun üçün, Mirqasım üçün toxuduğu corabı, yun corabı Cavid Əfəndiyə öz əli ilə geyindirdi. Cavid Əfəndinin qəbri açılarkən məhz 59 nömrəli qəbirdə uyuyan insanın ayaqlarındakı həmin o corabın liflərindən də onu tanıdılar, aşkar etdilər. Sirdaş. Biz artıq Naxçıvandayıq. Bura gəlməyimizin məqsədi sirdaş olaraq Cavid Əfəndi haqqında tərtib etdiyimiz verilişdə onun dünyaya göz açdığı doğma şəhəri Naxçıvanda evləri, ata-baba evi və bir də bu dünyanı tərk etdikdən sonra yenidən doğma torpağına gələrək əbədi uyuyacağı yeri Cavid məqbərəsini sizə göstərməkdir. Naxçıvana xoş gəlmişsiniz. Burada Cavid Əfəndinin 1882-ci ildə dünyaya göz açdığı evi var. O burada 1918-ci ilə qədər yaşayıb. 1918-ci ildə burada ailə həyatı qurub və sonra Cavidin Bakı mərhələsi, həyatının Bakı mərhələsi başlayır. Burada çox maraqlı eksponatlar var. Onlarla sizi tanış etmək üçün bu qapını açaraq içəri keçəcək və Cavid Əfəndinin evində qonaq olacaq. Xoş gəlmisiniz Cavid ocağına. Cavidin evi, Naxçıvandakı evi çox sadədir və o zamanın evləri kimi hədsiz dərəcədə bir rahatlıq var bu evdə. Burada gördüyünüz əşyaların bir çoxu həqiqətən Cavidlər ailəsinə məxsus olub. Gördüyünüz bu daş güzgü o ailənin idi. Bu güzgüyə baxar və təbii ki, hədsiz dərəcədə səliqəli geyimli, hədsiz dərəcədə səliqə səhmanlı olduğunu söyləmək mənə elə gəlir ki, artıqdır. Bu dolablar da zamanəsinin məşhur dolablarıdır. O zamanın paltar, geyim saxlanılan dolabları bax, bu qaydada idi. Burada gördüyünüz əşyaların bir çoxu Turan xanın tərəfindən yenidən bu evə qaytarılıb. Cavid Əfəndinin portretinə diqqət yetirin, yəni səliqəsindən söz salmışkən. İstanbul Cavid Əfəndinin yaradıcılığında böyük rol oynadı və sonralar ona bəlkə də olmazın əzab verən və yaxud da onun həbsinə səbəb ola biləcək hadisələrdən biridir. Cavid Əfəndi burada təhsil almışdı və İstanbulu ilk baxışdan sevmişdi. Səhər erkən Sultan Əhmədi və Ayasofya məscidinin görünməsi onda hədsiz dərəcədə dərin iz buraxmışdı və Cavid Əfəndi
ömrünün sonuna kadar bu sevgiye sadık kaldı. Burada gördüğünüz bir sıra eşyalar da ailenin eşyaları da. Bu iri kaba dikkat yetirin. Bu kap Cavidler ailesinin, ona məxsus olan ailenin günlerimize kadar salamat gelip çatmış bir tarixi şahididir. Eləcə də bax bu kap. Belə qablar çox nadir hallarda biz göz önündə görürük. Belə üstü sərpuşla olan yeməyi isti saxlamaq üçün nəzərdə tutulmuş olan bu qablarda Cavidlər ailəsi təamlarını saxlayar və süfrəyə gətirərdi. Bu otaqda Cavid zamanəsinin bir sıra həqiqətlərini özündə əks etdirir. Dram əsərlərinin səhnələşdirilmiş foto şəkillərinə diqqət yetirin. Cavidin əsərləri hədsiz dərəcədə tarix üçün vacib olan əsərlərdir. Bu kitablar arasında biri hədsiz dərəcədə əzizdir. Cavidin öz zamanında işıq üzü görmüş və özünün əli ilə yazdığı Sevgili Rəna Rəsizadəyə Hüseyin Cavid 1937-ci il. Bax, bu onun xəttidir. Qorunub saxlanılır. Bu çox əziz və çox dəyərli bir eksponatdır. Qeyd etdiyim kimi, bu otaqda daha çox dram əsərlərindən səhnələşdirilmiş epizodlar və Cavid Əfəndinin sağlığında və sağlığından sonra dərc olunmuş əsərlərdir, kitablardır. Bunlar hədsiz dərəcədə Azərbaycan üçün əziz və çox doğma ola biləcək əsərlərdir, çox dəyərli əsərlərdir. Gördüyünüz bu hissədə isə müxtəlif zamanlarda səhnələşdirilən tamaşaların, afişaları öz əksini tapıb. Və hətta burada latın əlifbası ilə 30-cu illərdə dərc olunmuş, baxın, 34-35-ci ildə Siyavuş tamaşasının afişası burada qorunub saxlanmaqdadır. Nə gözəl, nə gözəl ki, bu eksponatlar, bu tarixi eksponatlar qorunub saxlanır. Növbəti otaq məndə çox böyük həyəcan doğurur, çünki Cavid Əfəndinin masasının, bu masanın arxasında əyləşərək öz dəyərli əsərlərini, öz dəyərli fikirlərini kağız üzərinə köçürdüyü bir masadır. Diqqət yetirin, stolun üstündə qızıl gülü var. Qeyd etdiyim kimi, Cavid Əfəndi qızıl gülü çox sevərdi və 1918-ci ildə Mişkinaz xanım da ailə həyatı qurduqdan sonra Mişkinaz xanım onun bu sevgisinə xəbərdar olduğu üçün hər gün onun yazı masasının üzərindəki qızıl gülü təzəliyərdi. Burada onların xatirəsinə həsr olunmuş belə bir tabloda öz əkslərini tapıblar. Stalin və Mircəfər Bağırov və onların qurbanları gedər-gəlməzə aparan bir yol. Amma bu gedər-gəlməzə sonra yenidən bir qatar gedəcək 1982-ci ildə və üç qeyrətli azərbaycanlı yollanacaqlar ora. Öz fəxr etdikləri Cavid Əfəndilərini qürbətdən, məzardan çıxararaq doğma torpağa gətirməsi və bütün qayda-qanunlara riayət olunaraq öz doğma vətənində yenidən torpağa tapşırmaq üçün. Turan xanım həmin o anı çox gözləmişdi. Sən vermədin mənə əbədi vəsf üçün qərar, insafa gəl aman, məni məhv etdi intizar. Sirdaş. Hüseyin Cavidin cənazəsi 1982-ci ildə Heydər Əliyevin böyük səyləri nəticəsində Sibirdən Azərbaycana gətirilərək burada doğulduğu Naxçıvan torpağında dəfn edilmişdi. Məqbərə Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyevin şəxsi təşəbbüsü və himayəsi ilə 1996-cı ildə tikilmişdi. Tarixdə oktyabrı Cavidlər ayı adlandırırlar. Cavid oktyabr ayında dünyaya göz açmışdı. Oktyabrda onun cənazəsi Azərbaycana gətirildi və burada torpağa tapşırıldı yenidən. Oktyabrda onun məqbərəsi tikildi. Burada da tarixin bir ironiyasını qeyd etmək istərdik. Biz Cavid Əfəndinin Naxçıvandakı məqbərəsi önündəyik. Hal-hazırda onun qəbrini ziyarət edəcək və sirdaş olaraq Cavid haqqında, Cavid Əfəndi haqqında böyük hörmət və məhəbbətlə, bir qədər həyəcanla hazırladığımız verilişin son kulminasiya nöqtəsi məhz Cavidin mavzəleyi qarşısındadır.
yavaş-yavaş yekunlaşdırırıq bu buraxılışımızı. Amma Cavidə olan sonsuz məhəbbət, sonsuz hörmət və bu tarixi şəxsiyyətin adını hər zaman uca tutmaq təkcə Sirdaş komandası olaraq bizim deyil, hamımızın borcudur. Gəlin birlikdə Cavid Əfəndinin mavzəleyini ziyarət edək. Qəribədir. Onları bir-birindən ayırmağa çalışdılar. Amma tarixin hökmü bir də ədalət deyilən bir məfhum da var. Nəhayət onları bir yerdə ailə olaraq birləşdirdi. Cavid Əfəndini, Ərtoğrulu, Müşkinaz xanımı və bir də Turan xanımı. Görəsən Cavid Əfəndi özü bu barədə nə düşünür? 5 gün ömrün neçə əfsanəsi var. Eşqi var, badəsi, peymanəsi var. Sonu həsrətlə bitərkən əfsus. Yenə dünya dolu pərvanəsi var. Hüseyin Cavid'in cenazesinin Naxçıvan'da torpağa verilmesi Azerbaycan'ın bu ayrılmaz hissesi olan müqəddəs bir güşəsi olan Naxçıvan'a olan hörmət-ehtiramın əlamətidir.